Cinayət işinin istintaqı zamanı ayrı-ayrı hərbi qulluqçulara işgəncə verməsi, onları qanunsuz azadlıqdan məhrum etməsi və vəzifə səlahiyyətlərini aşmasına əsaslı şübhələr müəyyən edilən Niftəliyev Rəşid Ağaşərifoğlu, Mikayılov Ruslan Məhəmmədəlioğlu, Maşıyev Sənan Səxavətoğlu, Qəhrəmanov Cabir Babaxanoğlu, Əzizov Polad Seyfəddinoğlu, Əliyev Elçin Kəlamoğlu və Məmmədov İntiqam Şərifoğlu Cinayət Məcəlləsinin 145.3, 293.2, 341.2.2, 341.2.3 və 128-ci maddələrlə təqsirləndirilən şəxs qismində cəlb edilərək barələrində həbs qəti imkan tədbiri seçilib. Həmçinin Əzizov Polad Seyfəddinoğlu istintaqdan gizləndiyi üçün barəsində axtarış elan olunub. Eyni zamanda istintaqla mərhum Quliyev Elçin Mətləboğlu ilə əlaqədar bütün susatlar tam, hərtərəfli və obyektiv araşdırılaraq onun əməlində hər hansı cinayət tərkibi müəyyən edilmədiyindən barəsindəki cinayət təqibinə bəraitverici əsaslarla xitam verilməsi haqqında qərar qəbul edilib. Əlavə olaraq bildirək ki, həbs olunanlar arasında adı çəkilən Rəşid Niftəliyev polkovnikdir və en sayılı hərbi hissələrdən birinin komandiri olub. O, cinayət işinin istintaqı zamanı ayrı-ayrı hərbi qulluqçulara işgəncə verməsi, onları qanunsuz azadlıqdan məhrum etməsi və vəzifə səlahiyyətlərini aşmasına əsaslı şübhələr müəyyən edilib. Manşet Azın məlumatına görə, həbs olunan polkovnik Rəşid Niftəliyev haqda araşdırma davam edir. Onun Müdafiə Nazirliyində uzun illər çalışan və hazırda vəzifəsindən azad olunan məşhur generallardan biri ilə yaxın olduğu bildirilir.